Kıymetli vatandaşlar, Türk işgalden azat edilmiş binalarla, partlamamış hərbi sursatlarla, tərkibində partlayıcı olan qurğularla və müharibənin partlayıcı qalıqlarıyla çirklənmiş ərazilərə daxil olunur. Gördüyünüz yoldan kənara heç kəs addım atmır. Yolun yarım metr kənarı minalardır. Reala baxırsınız, bura Cəbrayıl rayonunun Əmirvarlı kəndinin ərazisidir. Azad olunmuş ərazilərimizin hər bir qarışında olduğu kimi burada da minalardan təmizlənmə işləri aparılır. Elə yanımda Anamanın əməkdaşı var. Xoş gördük, Azər müəllim. Çox istəyirik ki, bu təmizləmə prosesində, minalardan təmizləmə prosesində biraz insanlara qaranlıq qalan məqamlar var. Hələ də bu ərazilər nə dərəcədə təhlükəli olduğunu ciddi almayanlar var. Təbii ki, qanunsuz keçənlər var ərazilərə. Nə deyə bilərsiniz? İlk öncə xoş gəlibsiniz və çox düzgün buyurdunuz ki, doğrudan da ərazilərdə mina təhlükələri hələ də olaraq qalır. Bu təhlükələrdən savuşmanın bir yolu var ki, təhlükəli ərazilərə girərkən belə tam diqqətli olmalısan ki, nə istifadə olunmayan ərazilərə kimsə girməsin və dediyiniz kimi, hansı ki qanunsuz ərazilərə girişlər, hansısa maraqlara gəlirlər ki, öz kəndinə baxsın, evinə baxsın. Bu maraqlar mən başa düşürəm, böyükdür, amma təhlükəni unutmaq olmaz. Erməni vandallarını ərazidən çıxardan bizim şanlı ordumuz torpaq altındakı ermənilərin hələ də orada yatdığını bilir. Bu, mən minaları nəzərdə tutub deyirəm və təhlükə də tək mina deyil. Minadan başqa partlamamış hərbi sursatlar var ki, onlar da döyüş vaxtları, döyüşdən atılıb qalmış və yaxud da silahdan atılıb partlamamış sursatlar da təhlükə olaraq qalır. Hazırda da biz anama olaraq Cənab Prezidentin, Ali Başkomandanın dərin, uzaq görən siyasətinin bir davamı olaraq anamanın idarə heyətinin sədri də Cənab Vüqar Süleymanov bu strategiyaları uğurla hazırda yürütməkdədir ki, biz ərazilərin minalardan təmizlənməsi həm təhlükəsiz yerinə yetirilsin, həm də eyni zamanda özümüzdən sonraya təhlükə qalmasın. Əraziyə gələn dinc əhali, jurnalistlər, işçilər ora gələndə artıq özlərini bir növü təhlükəsiz hiss eləsinlər. Onun üçün də yalnız diqqətli olmalıdır. Azər müəllim, hər kəsə maraqlıdır ki, siz bura gələn ilk qurumlardandır da bu anama, sırf digər insanların burada təhlükəsiz yaşamasını təmin edirsiniz. Gələndə burada düzdür, heç bir infrastruktur yox idi, çünki bütün evləri dağıdıblar. Necə başladınız, necə uyğunlaşa bildiniz buradakı həyata? Hazırda işğaldan azad olunmuş ərazilərin müxtəlif yerlərində biz Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyi olaraq mina təmizləmə işlərini davam etdiririk. Yalnız hazırda işlər vacib kommunikasiya xəttləri, digər infrastrukturun düzəldilməsi ilə bağlı həyata keçirilən layihələrin, proyektlərin təhlükəsizliyini təmin etmək üçün hazırda verilən tapşırıqlar bir növü bu yöndə həyata keçirilir və biz də bir mina təmizləmə agentliyi olaraq həmin işlərin öhdəsindən gəlməyə çalışırıq və inşallah uğurla da gəlirik hələ ki. Təşəkkür edirik və uğurlar arzulayırıq sizə. Azad edilmiş ərazilərə daxil olarkən anaman əməkdaşlarını burada görürük. Demək olar ki, qarış-qarış. Yəni, hər kəsə bəllidir ki, minalardan təmizləmə prosesi necə bir çətin prosesdir. Onları görürük bu torpaqlarda və təbii ki, onların əziyyətini hiss edirik. Və azad edilmiş ərazilərin təbii ki, minalardan tam təmizlənməsi uzun bir müddət vaxt istəyir bizdən. Lakin, yenə də həmin vaxtı qısaltmaq üçün burada səylə işlər aparılır.